Assalamu alaykum dəyərli Sayfa kanal izləyiciləri hər birinizi salamlayıram. İstədim bu qısa videoda sadəcə sizinlə öz fikirlərimi paylaşım. Allahın birliyinə şükürlər olsun ki, hamımızın bildiyimiz kimi bu gün Rusiyanın sülh məramlıdır, nağar arası sülh məramlıları Azərbaycan Respublikasının ərazisini tərk edib cəhənnəmə itlib gedir. Xatırlayırsınızsa, biz həmişə deyəndə ki, bunlar müvəqqətidir, bunlar gedəcəklər ə deməy Sevint Zaharova, o Pariklar korintası, o 8pa telefonun səsin qoşub. He, Rusiya getməyəcək deyirdi, əgər Rusiya qoşunlarını Azərbaycandan çıxarsa, mən ona möhtərəm deyəcəm, mən ona bravo deyəcəm. İndi buyurun deyin. Bu da rus qoşunları Azərbaycan ərazisini Allahə şükür tərk eləyirlər. Xancəndi nə qədər ki Ermənlərin nəzarətində idi, Xocalı Ermənlərin nəzarətində idi, dedilər, nə oldu Xocalı, nə oldu Xancəndi? Nə oldu, nə bilim ora, bura. Getdi. Ermənlər getdi, Alibaş komandan da getdi. Onların hər birində bayrağımızı qaldırdıq, nə bilim yeni açılışlar elədik. Rus fürk məramülləri deyirdilər ki, bunlar da getməyəcəy Azərbaycanın arasından. Gördüyünüz kimi Rus məram, su məramülləri, bəd məramülləri cəhənnəm olub getdilər. İndi isə bilmək istəyirəm, başqa nə sözünüz qalır? Bundan sonra Allahın izniyənin Azərbaycan nələr gözləyir? Allah el elə etsin ki, bu İranın üzərində ə, dolanan qara buludlar bizdən uzaq olsun, öz niyyətləri öz başlarına düşsün. Bunun ardından mənim şəxsən gözləntilərimdədir. Azərbaycanla Ermənistan arasında sülh müqaviləsinin imzalanmasıdır. Təbii ki, Khoruz Macron mane olmasa. Onun ardından Zəngəzur dəhlizinin açılmasıdır, kommunikasiyaların açılmasıdır və onun ardından da Allahın izniylə yəqin ki, islahatlar İslahatlar dolandıqdan sonra belə başa düşürəm ki, artıq Azərbaycan da hər şey Allahın izniylə qaydasına düşəcək və bütün mühacirlər də xeyrlisiylə öz vətənlərinə qayıdacaqlar. Əsas məsələ odur ki, rus əskərindən safoki artıq Azərbaycan Respublikasından itilib gedir. Bu münasibətlə hamnuzu və özümü də təbrik edirəm. Bütün Azərbaycanın dostlarını da təbrik edirəm. Allah Azərbaycanımızı qorusun. Salamaleykum.